Azərbaycan Texniki Universitetinin 3-cü kurs tələbəsi Emin Cavadzadə vəfat edib. Bu barədə universitetdən məlumat verilib. Bildirilib ki, İnformasiya və Telekommunikasiya Texnologiyaları Fakültəsinin tələbəsi olan Cavadzadə uzun sürən xəstəlikdən sonra vəfat edib. Ağcabədə toy karvanında avtoxuliganlıq edərək digər yol hərəkəti iştirakçılarının həyatına təhlükə yaradan sürücü inzibati məsuliyyətə cəlb olunub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupundan verilən məlumata görə rayon sakini Fərhad Abdullayev istifadəsində olan VAZ-2106 markalı avtomobillə toy karvanında avtoxuliganlıq hərəkətləri edib. Dövlət yol polisi bölməsinin əməkdaşları tərəfindən həmin sürücü müəyyən edilib və barəsində inzibati xətalar məcəlləsinin müvafiq maddəsi ilə protokol tərtib olunaraq məhkəməyə göndərilib. Məhkəmənin qərarı ilə Abdullayevin sürücülük hüququ 1 il müddətinə məhdudlaşdırılmaqla 500 manat miqdarında inzibati tənbih tədbiri tətbiq olunub.